Məişət əşyalarının həyatımızdakı rolu danılmazdır. Onlardan biri də xüsusən xanımların sevimlisi olan tikiş maşınlarıdır ki, geyimləri istənilən ölçüyə uyğunlaşdırmaqda bu əşya onların ən yaxşı köməkçisi hesab olunur. Növündən asılı olmayaraq bu maşınların işində problem yarandıqda ilk ağla gələn onu ustaya aparmaq olur. Lakin günümüzdə tikiş maşınlarını təmir edən ustalara çox az rəst gəlinir. Əməkdaşımız Lənkəranda uzun illərdir bu işlə məşğul olan rayon sakini ilə görüşüb, bu sənətin özəlliklərini öyrənib. Eldar Quliyev düz 40 ilə yaxındır ki, tikiş maşınlarının təmiri ilə məşğuldur. Usta 10 yaşından bu sənətə başlasa da, artıq 14 yaşından sərbəst olaraq tikiş maşınlarını təmir etməyə başlayıb. Əvvəllər daha çox köhnə tikiş maşınlarını təmir etsə də, sonradan proqramla işləyən tikiş maşınlarının təmirini də həyata keçirib. Bir müddət özəl müəssisələrdə çalışan usta, hazırda 15 ildir ki, şəxsi emalatxanasında bu işlə məşğul olur. Maşınların gördüyünüz kimi modelləri hamı başqa-başqa, onlarla yüzlərlə modellər var. Hamısının da detalları, təmir növləri başqa-başqa formadadır. Ona görə bütün bunları yadda saxlamaq üçün uzun illər lazımdır. Yəni, səbirsiz adam bu işi çox uzun davam etdirə bilməz. Usta deyir ki, onun yanına ən çox köhnə tikiş maşınları gətirilir. Çünki yeni maşınların istifadə müddəti çox az olduğundan bu tip maşınları alanlar da azlıq təşkil edir. İşinin peşəkarı olan ustanın bir çətinliyi var. O da lazım olan bəzi detalları asanlıqla əldə edə bilməməsidir. Maşınların hamısı xaricdə istehsal olduğuna görə biz məcbur oluruq xaricdən sifariş edib gətirdirdik. O da biraz vaxt tələb edir. Olmayanda məcbur olur ya maşını geri qaytaraq ya da ki, özümüzdən bir şey əlavə edib düzəldi həmin detalı. Ustanı narahat edən digər bir məqam isə işlək vəziyyətdə olmayan tikiş maşınlarının tullantı kimi zibilliyə atılmasıdır. Əvvəllər bu tikiş maşınlarının əsasən qızlara ceyiz kimi verərdilər. Amma indi biraz köhnə olan kimi zibilliyə tullanır, tullantı lazımsız əşyə kimi atılır, bu vəziyyətdə salırlar. Hansı ki onu bərpa eləmək olar. Qeyd edək ki, müsahibimiz tikiş maşınlarından əlavə digər məişət əşyalarının təmirini də bacarır. Bu peşə o qədər də gəlirli olmasa da, Eldar usta deyir ki, ömür nə qədər vəfa versə bu sahədə çalışacaq. Hazırda bu sahəyə marağın az olduğunu bildirən usta, sənətini gələcək nəsillərə ötürmək üçün təcrübəsini şagirdləri ilə bölüşür. Aytən Sakit qızı Vüsal Yaqubov, Lənkəran.